mənim quruluşçu rejissoru olduğum Ölməz Mirzə Fətəli Axundzadənin bizim klassikimiz, onun Lənkəran xanının vəziri əsəri hazırlanır ki, bu da Naxçıvan Teatrının, həmçinin bizim Milli Teatrımızın yaranmasının 150, Naxçıvan Teatrının yaranmasının 140 illiyi münasibəti ilədir. Sözsüz ki, biz bu əsərə müraciət etməyimiz təsadüfü deyildi. Milli Teatrın yaranmasının ilk tamaşası məhz Lənkəran xanının vəziri olmuşdu və biz də belə qərara gəldik ki, həm 150 illiyə, həm də bizim öz 140 illiyimiz münasibəti ilə məhz bu əsəri seçdim. Mən ümumiyyətlə həmişə əsərlərə müraciət edəndə onların bəşərliyinə, yəni ümumiyyətlə yer üzündəki bütün insanların xarakterləri olsun, bütün mənəvi keyfiyyətlərimiz olsun, yaxşı və yaxud da pis, bunları qabartmağa çalışıram. Elə bu əsərdə də müəyyən məqamlar vardı ki, məsələn, idarəçilikdə hər kəs öz bildiyi kimi xanlığı idarə etməsi və yaxud da vəzirin, xanın öz vəzifəsindən belə deyim, sui-istifadə edərək və yaxud da özünün vəzifəsinə görə istədiyi kimi insanlarla davranmağı və s. və ilaxır məsələlər vardı ki, yəni mən də çalışıram ki, bu nöqsanları qabardım. Bilirsiniz ki, teatr bir güzgüdür, yəni biz insanlığın güzgüsüdür, yəni həyatda baş verən axsaqlıqları, çatışmazlıqları və yaxud da problemləri, mənfilikləri göstərmək üçün ən yaxşı vasitədir. Bəlkə də yəni, biz həmin tamaşalara baxarkən mənfi xarakterlərə, həmçində müsbət xarakterlərə baxaraq yaxşını pistən ayırmağı və yaxud da yaxşıdan dərs götürərək həmçinin pistən də dərs götürməyi öyrənirik. Əslində, yəni tamaşaya gəldikdə belə deyərdim, daha hələ bizim ilk məşqlərimizdir, oxunuş məşqlərimizdir və hələ quruluşla bağlı dəqiq fikir söyləmək, yəni qəti fikir söyləmək bir balaca tezdir. Yəni ilkin fikrimiz hələ ki budur. Düzdür, bu ola bilər komediyadır, yəni gülüş formasındadır. Ancaq yəni hər bir şeyin altında sətiraltı məna yatır və bir rejissorun da, yəni yaxşı bir rejissorun işi də ondan ibarətdir ki, həmin bu sətiraltı mənaları üzə çıxara bilsin. Mən orada Mirzə Həbib rolunu oynayıram. Yəni Lənkəran xanının vəziri rolunu oynayıram. İstəyirəm bir şey qeyd edəyəm ki, bu tamaşa əslində Naxçıvan Teatrında oynanılıb və mən də həmin tamaşada xan rolunda çıxış eləmişəm, oynamışam. İndi isə qismət olub, bu tamaşada vəzir rolunu mənə tapşırıblar. Demək olar ki, bir neçə səhnədə çıxmaq şərti ilə hadisələrin hamısı vəzirlə başlayır, vəzirlə də qutarır. Xanlıq üsul idarəsi, bir ölkəni idarə edən xanın, belə deyim də, rüşvətxor, kefqom, xalqın qeydinə qalmaması, vəzirin də ancaq ona yaltaqlanması, öz işlərini, özün belə deyək ki, məişət işləri ilə məşğul olması. Burada bəzi şeylər tapmaq olur ki, insan gərək harada çalışırsan çalış, gərək iş növbədə ona tapşırılan işi layiqincə öhdəsindən gəlsin. Amma yeni bir çalarlarla, yeni bir ideya ilə, günümüzlə səsləşmək prizmasından baxıb bu əsəri oynamağa çalışacağıq. Və mən istəyirəm elə imkan varsa bütün teatr sevərləri, Azərbaycan teatrının yaranmasının 150 illiyi, Naxçıvan teatrının yaranmasının 140 illiyi münasibəti ilə təbrik edeyim. Çünki mən də ömrümün bir 50 illiyindən çoxunu bura qoymuşam, bu teatrda işləmişəm. Ona görə də tamaşaçı var ki, biz də var. Tamaşaçı yoxsa demək teatr da yoxdur da. Ona görə də bu tək teatrda işləyənlərin bayramı deyil. Ümumiyyətlə, teatr sevərlərin bayramıdır, teatra gələnlərin bayramıdır. Bizə ruh verənlərin, bizi belə deyim də, oynadığımız obrazlara qiymət verənlərin, əziz tamaşaçılarımızın bayramıdır. Nə qədər ki biz varıq, nə qədər ki xalqımız yaşayır, bu teatrda yaşayacaq. 140 il az bir müddət deyil. Və mənə elə gəlir ki, həmişə Naxçıvan Teatrı tamaşaçılarını yeni-yeni gözəl tamaşalarla inşallah ki, bundan sonra da sevindirəcək.